Biz indi hal-hazırda may balımızız. May balı nə deməkdir? Yazda açılan gül çiçəklərin balı. Mağaralarımızın əsas hissəsi dağlardadır. Bir hissəsi yardımlı dağlarındadır, bir hissəsi lerik dağlarındadır, bir hissəsi də bizim rayonumuzun yaylağındadır. Tam yetişmiş baldı da bu. Əgər bal suvağını çəkibsə, ən yüksək diastaza verən baldı. Balın yəni birinci sübutu balın tərkibində olan güləm. Əgər bu güləm yoxdursa şanın tərkibində, demək o şanı nə iləsə bəsləyiblər. Bu balın qaymağı. Bal qaymağı deyirlər. İnsan orqanizmi ilə çox xeyirli bir şeydir. Hə, bu divarlara belə bunun axı bir də ona boşaldırlar, süzüləndən sonra baxın, içində şan, pətək, hər şey var. Bir də bax, hə, o bundan balacadır. Sən 30-da tutursan ona yedir. Bəyəndin? Hə, o dərsini çağırmışım, gəlsin, düzəltsin, ürəyəm. Belə pis duyur, qəşək. Zəhmət olmasın. Bu kesin mi? Bana yavrum kes biraz iyi varsın. Uzun oldu ha? İki kese. Kollar da büyük. Ködeği var mı biraz? Yok yok. Büyük diyende büyük öyle yücüt balacak. Benden 5 kese. Yacın yemeği hamurdan çok yeri ama son oldu. O balacak bir şey var. Sası yumru boğazı. Yumru boğazı istiyorsanız. Eyvallah. Süper, o on balacadır, öz eyni ilə qəşə yoxdur. Ya o materiallar, bax o süper material var ya ona. Sakin. Yuxardakı ağ nəsərdir? Mən inanmıram o bunu ola. Nə cinsin yıldırmaz? O boğazlı var, AMC yazılır üstünə, Mercedes. Çox qəşə. Əkisinə o zaman yaxşı məncə. Acıbsa, mən gelin bir yerim. Yox, hələ bundan çıxıb qalıb ya. Niyə demirəm, məcəlik bir yerim. O da Mercedes. O Mercedes'i ver, o yukarıda var ya bak o. Araba buna da nerede o yukarıdaki bak. O varsa gel bırak. Geyin bak gör bir. O bundan balacadı o bir şey kakaş. He biraz boyca balacadı. Yaş olaraq, yaşda da balaca da. Allah qorusun. Sağ ol. Yəkədir. Yəkədir deyəndə sən balacasın, yığa bilərik. Hə, yəkədir. Qəşək 30 dura bilərik, problem yox. Qəşək formalı bir şeydir amma. Onda 10 gün 10 gün. Çiğni də, xəkkəy onəndən çiğnin oxşar. Çiğni belə düzü durur. Yəkədir deyə, çiğnin hündürdə qalır belə. Şəkil çəkmək olmaz, arıb babə kirazı duyur, aqqıda şəkil çəkmək. Balaca... Xoşdan geldim oraya. Bilməm, bir balaca razimir də varım. Yəni, o bir oğlumadır. Valla, en balacadır. Ona başqa cürmə olar ya, o da. Olmaz ona. Ona da başqa cürmə olar. Nə tərdi, göstər görəm. Bu deyə o göstərdiklərim var idi. Yox, yoxsa ki, bu nəyindəki? Sakin. Elə belə olur. En balası hə, bu. En balası bu. Bu qəşək tərdi, pisti. Belə baxın, ocaqdan görürsün, baxaq görür. Ay Allah. O da qəşək, bu da qəşək var. 20 manat olur. Hası? Olar 18 var. Hamısı var? Bəli, bəli, 18. Hansı keçəkdir? Bu? Duyalım, onu da yəmsən, hansı? Mən o böyründəki yazılı var ya. O? Yox, o balansiya qalmış. Haa, balansiya qalmış. Bir bunu istəyir, balansiya. Bunu ya da ki, bunu açsa orab ikisindən. O şanir yazılı, amma o znak biraz şeydir, biraz göbut görsənir. Bu biraz sadədir. Biraz sadədir, o da sadədir.
Xanım, sizin özünüzə şanel xoşunuza gəldi. Hə, səs götürəsiniz. Heç nə, sumkanı sənə aparacaq. Yəni bu çiy sumkasıdır. Mən aparmayacağam. Hə, heç nə. Hə, daha arası gedəndə paltarı yıxmağa qaşıq. Götür. Aşağı yer nə olacaq o? 16 manat idim də. Hə, heç nə. Sağ ol. Bu neçə? Telefon da qoymazsan, soğuk bu şey. Yə olmazsan, bu neçə idi? 39. Bir telefon yeri var da orada. Yo, bu da var telefon yeri. Bunları çıxarsaq var da. Nə, onu çıxarsan telefon yeri var. Sonu 9. Yəni 2 nəmal alsa 825. Qara qəşəkdir. Rəngli biraz. Hə, bir qara qəşəkdir. 2 yerə ayrılır, elə mələp yaşayır. Hə, bu qəşəkdir. Bu neçədir? Hə, bunu götürürüm. İstəsəz, obusun da qara rəngi var. Yəni, bir obusu götürürüm. Tərəfli deyəndə, Lentil da da mayır. Hə, da iki tərəfli daha yaxşı. 7-8-8-16-24. Bir də? Bir də sən. Sağ ol. Bu bizim balaca rəzimizdir. Məni burada görüb tanıyıbdır. Allah var eləsin. Allah sağ olsun. Sağ ol. Sağ ol, sağ ol kızım, sağ ol. Ne başka yerde? Şey deyip üstüne de bir yem yəkədir. Bundan bir rəzəkdir. Bu rəngi də biraz qəşəkdir. Orada çox açıqdır. Bu rəngi çox açıqdır. Açıqdır? Qəşəkdir. Qəşəkdir. Ayaq beni yermişdir. Nasıl? Qəşəkdir. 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 Bir də qara köynək. Özüm də bəyəndim. Mən ikisini də bəyəndim, bu daha yaxşı. Belə yaxşı ki, rəngi biraz tutdu da, ocaq açıqdır.
Bu razmir var mı hanım? Zaten ne oluyor? Süt. Biz kredite de verirsek. Tamam var. Ben. Hanım var burada kredite de var. Bizim yazılarımız sorsacaklar ki bu da haradı. Ben baştan değil. Dedilerim bir mağaza Ahmet ilerdi. Bir de Hazasın Orun metrosunda Hazar yolunda. Ferdi'de Şadık Sarayı'na çatmamış. Yaraşlısı. Onu da götürün. Yani kulaçığa maşallah ama giymeyi lazım. İndi götür sonra demek ki. Yoksa sonra bana. İndi gelmeyi indi götür. Koşuna gel tabi. Pazara geliyiz. Pazara geliyiz. Pazara girdik. Akşama çıkıyor.
Super. Kaşı. Hege. Maruz ya. Maşa. Maşinka. He, maşa dizi. Gel yiyorum maşinka bura, gel. Gittim, kalasam oldu, yaşı. Salam dostlar, hoş gördük hər birinizi. Günlərim dostlar, Şəmkir usulu toyuq qızartması eləyəcəm. Bir də ki, mərci bişirəcəm. Mərcini ıslatdım. Suya tuz dökürəm. Tuzunu biraz artıq dökürük ki. Sarı kök dökürəm suyuna. Toğuqluğun içine dökürəm. Biraz kaynadıktan sonra yağın içerisine atırız. Thank you.
Soğanca sarıldıktan sonra yarım çay kaşığı pul biber. Tamam. Bir çay kaşığı. Bu kadar sarı kök. Yarım çay kaşığından biraz az. Kaynamış su. Kartoşkanı doğrayızdan geçirdim. Biraz kaynadıktan sonra mersini tökürüm. Sen iyi misin malzemeye kızım? Benim malzemeye iyi mi?
You know something?